Milletvekili Sahib Aliyev koronavirusa yoluxub. 56 yaşlı deputat özünün Facebook səhifəsində məlumat verib ki, ondan götürülmüş koronavirus testinin nəticəsi pozitiv çıxıb. Sahib Aliyev vəziyyəti barədə reala danışdı. Vəziyyətində bu virusa yoluxmuş adamın vəziyyəti necə ola bilərsə o cürdür. Testin də nəticəsi qeyd etdiyim kimi yəni pozitiv çıxıbdır. Sadəcə mən bütün real tamaşaçıların hamısına can sağlığı arzu edirəm. Özlərini qorusunlar. Amma eyni zamanda bunu da qeyd etmək istəyirəm ki, mən demək olar ki, bu virusa yoruxmamaq üçün bütün o gərəkən nə lazım idisə hamısını etmiş adamım. Bunu mənim həmkarlarım da bilir, yaxından tanıyanlar da bilir. Sadəcə İnsanların daha çox getdiyi yerlərdəki o vəzifəli şəxslər ki, necə ki bu nəzarət etməyəcəklər, bu tutaq ki supermarketlərdir, bu tutaq ki bazardır, banklardır. Orada necə ki bu satıcıların maska taxmalarına, girişdə bütün müştərilərin girişində dezinfeksiya vasitələrinə istifadə etmələrinə, məsafə saxlamalarına nəzarət etməyəcəklər. Sən nə qədər özünü qoyursan, qoru, çox təəssüf ki, istənilən halda yoluxma ehtimalı yüksək olur. Ona görə də buradan məhz həmin o yerlərdəki vəzifəli adamlara səslənirəm ki, biraz bu məsələlərə ciddi yanaşsınlar. Bu virusun geniş yayılması həm də onların günahı üzündən baş verir. Bu məsələlərə diqqət yetirmək lazımdır. Və bir daha hər kəsə can sağlığı arzulayıram. İnşallah ümid edirəm ki, biz ölkə olaraq, dövlət olaraq bu bəlanın da öhdəsindən gələcəyik. Millət vəkili dedi ki, vəziyyəti ev şəraitində müalicəyə imkan verir.